Ötən gün artilleriya ateşinə məruz qalan Bərdədə də həyat öz axarı ilə davam edir. Əməkdaşlarımız tarlada pambıqçılarla həm söhbət olub. Bərdə ağır artilleriya silahlarından ateşə tutulmasına baxmayaraq burada həyat davam edir. İnsanlar təsərrüfat işləri ilə məşğuldur. Tarlalarda yığım aparılır. Çünki becərilən ağ qızıl mütləq toplanılmalıdır. Hamımız iş başındayıq. Heç bir insanın əli heç bir şeydən soyumuyubdur. O erməni mənfurları bilsinlər ki, onlar ordu ilə heç vaxt döyüşə bilməyiblər. Ona görə də mülki əhalini hədəf alıblar. Heç hava onlar qabaq-qabağa durub bizim əskərlər müharibə eləyə bilməyibdi. Müharibə eləyə bilirsə müharibə meydanı var, müharibəni orada aparsın. Mülki əhalidə nə qədər atır atsın, bir adım yerə yol yoxdur. Tarixdən üzü bəri silahlı adamla qabaq-qabağa döyüşmüklər, həməşə silahsız xalqı qırıblar. Qubada, Xocalıda törətdilər soyqırımları, o dövrləri gedib. Onlar bir dənə dillənən kimi cavablarını alacaqlar. Hər şey sakitçilikdir, qorxmuruq biz heç nədən, biz əhmişik, son qozasına qədər də yığacaq, bütün vayenilərimizin də arxasında durmuşuq, Allah bizim vayenilərimizə dəyməsin, əskərlərimizə dəyməsin, prezidentimizə dəyməsin, qorxmuruq biz heç nədən. Müharibə şəraitidir, hər bir şey ola bilər, ermənilər ata da bilər. Biz amma onlardan qorxmuruq, işimizi davam elətdiririk. Çünki biz pambığımızı əkmişik, becərmişik. İndi son qozasına qədər onu biz yığıb təhvil verməliyik. Əskərlərimizə biz güvənirik, prezidentimizə güvənirik. Allah onları qorusun, biz onlarla fəxr eləyirik. Hazırsan? Gəlirlər.